Sosyal şəbəkələrdə Rusiyanın Ukraynaya iyunun 1-nə keçən gecə hücumunun faciəsini əks etdirən görüntülər yayılıb. Kadrlar Kiyevdə yerli fotoğraf Sergey Okunev tərəfindən çəkilib. Belə ki, fotoda paytaxta raket hücumlarının 9 yaşlı qurbanının meyitinin yanında beli bükülmüş vəziyyətdə oturan babası əks olunub. Məlumata görə yaşlı kişi saatlarla nəvəsinin meyitinin yanından ayrılmayıb. Qızcığaz həyatının bir ilindən çoxunu Rusiyanın Ukraynaya təcavüzü şəraitində yaşayıb. 1 iyun uşaqların beynəlxalq müdafiəsi günüdür, deyə Okunev sözü gedən fotonu şərh edib. Qeyd edək ki, Rusiyanın 2022-ci ilin fevralından Ukraynada apardığı xüsusi hərbi əməliyyat nəticəsində yüzlərlə azyaşlı həlak olub.